bura məşhur Şamaxınka adlandırdığımız ərazidir. Gördüyünüz kimi bu yolda demək olar ki, günün 24 saatı tıxac müşahidə olunur. Əsasən də səhərlər tıxacın yaranmasına səbəb təbii ki, sürücülərin yol hərəkəti qaydalarını pozmaları ilə yanaşı, ən əsası bu yolun dar olmasından irəli gəlir. Hər səhər burada tıxacın müşahidə olunması da vətəndaşların işə, dərsə və digər yerlərə gecikmələrinə səbəb olur. Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi Anar Nəcəflinin sözlərinə görə, bu problemin aradan qaldırılması üçün müəyyən tədbirlər görülür və gələcəkdə ümumiyyətlə Bakı-Sumqayıt yolunda tıxacıların qarşısının alınması üçün tədbirlər planı hazırlanır. Lakin bu məsələnin reallaşması nə vaxt olacaq, bəlli deyil. Dövlət başçısının tapşırığına uyğun olaraq mütəxəssislərimiz tərəfindən, o cümlədən aidiyyəti qurumlarının mütəxəssislərinin iştirakı ilə hal-hazırda Bakı-Sumqayıt yolunda tıxacların aradan qaldırılması üçün təkliflər hazırlanır. Həmin təkliflər aidiyyət üzrə təqdim olunacaq və hansı təklif üzərində dayanılsa, həmin təklif əsasında layihənin işlənməsi icrasına start veriləcək. İlkin etapda Xırdalan dairəsində yaşanan problemin aradan qaldırılması nəzərdə tutulur. Burada qeyd edim ki, 2020-ci ilin sonuna qədər müəyyən layihənin işlənib həyata keçirilməsi baş tutacaq. Bundan sonra təkliflərdə təbii ki, şəhərin giriş hissəsi, yəni 20 yanvar dairəsi istiqamətində olan yolda yaşanan sıxlığın aradan qaldırılması üçün də müəyyən təkliflər hazırlanıb təqdim olunacaq və hansı təklif üzərində dayanılsa, həmin təklif əsasında da işlər həyata keçiriləcək. Burada yolun genişləndirilməsi, yeni yol ötürücüsünün inşası və yaxud da ki, avtomobil tunelinin inşası bu istiqamətdə təkliflər ola bilər. Qeyd etdiyim kimi, yəni hansı təklif üzərində dayanılsa, həmin təklif üzərində də işlər həyata keçiriləcək. Burada təbii ki, o Şamaxı yolu adlanan ərazi giriş hissəsi də daxildir. Tıxac həm sürücülərin, həm də ki, piyadaların yaralı yeridir. Bu səbəbdən də ümid edirik ki, məsələ tez bir zamanda öz həllini tapacaq.